Hal-hazırda ölkəmizdəki təyinlər bir çox insanı narahat etməkdədir, elə mənim də. Açılsan xarici saydları mövzuların əksəri bütün dünyanı maraqlandıra biləcək qlobal problemlərdir. Mövzu əyləncə olsa belə, ən azından orada aldığın mesaj sənə hansısa mövzuda ideya, fikir yaradır. Ancaq bizim ölkədə isə təhsislər olsun ki, fərqlidir. Yəqin ki, hər biriniz YouTube-u açanda bu cür kontentləri görüb, daha sonra milyonlarla izlənmə gəldiyi üçün açmağa maraqlanmışsınız. Əvvəlcə gəlin müəyyən edək ki, trend nədir? Bu söz köhnə ingiliscədəki trenddən və orta əsrlərdəki trenddən sözlərindən yaranıb. Riyaziyyat və statistikada bir şeyin yüksəlməsi və ya alçalmasına trend deyilsə, əyləncə və moda sahəsində bir şeyin həddən artıq marağa səbəb olması və onunla kütlənin maraqlanmasını nəzərdə tuturuq. Bizim haqqında danışdığımız trendlərdə məhz bu sahəni əhatə edir. Gəlin birini açaq və yoxlayaq. Daha sonra təhlil edək. Hazırda ölkəmizdə YouTube-da trendlərdən biri məşhur Viner Russell Abbasovun videolarıdır. İzlənmə sayına baxsaq, çox gözəl iş olmalıdır. Yəqin ki, milyonlarla izlənmə gəlibsə, Russell bəy digər insanlardan fərqlənərsə edib deyə ağlıma fikirlər gəlməkdədir. Bu videolara milyonlarla izlənmə gəlib və trendə düşüb. Deyəsən, video bloqer Russell bəy ölkənin damarını əməlli başlı tutub. Əvvəlcə çəkdiyi vaynlarda çoxunu 12-15 yaşında uşaqların təşkil etdiyi kütləni ələ aldı, sonra uşaqlar böyüklər, vaynlar moddan düşdü. Ancaq kütlə oxşar olaraq qaldı. Vayna baxıb gülən adamları biraz dəyləndirib diqqətini çəkmək, loyal auditoriyanı ələ almaq olardı və ona görə də onların trendə düşən maşapları oxuması çox ağırlı bir addım idi. Yəni bizlərin çoxunun tənqid etdiyi vanələr əslində kütlənin nə istədiyini yaxşı bilirlər və bu mövzuda bizdən daha ağlıdırlar. Bəli, elədir. Elə çox uzağa gelmək, qardaş Türkiyədə Enes Batur adlı youtuberi hər birimiz tanıyırıq. Danışığından təlxəyin biridir deyəcəyiniz Enes Batur bu yaxınlarda IQ testindən keçirildi və çox zəki, yəni üstün zəkalı insan kateqoriyasına daxil edildi. Deməli, birinci tərəf heç də ağılsız deyilmiş. Gələk ikinci tərəfə, belə deyək, ikinci tərəfi də təhlil edək. 12-15 yaşındakı uşaqların çoxluq təşkil etdiyi izləyici kütləsi. Kimlərdir bunlar? Nə istəyir axı bu uşaqlar? Azca araşdırma eləsək, bu yaşlarda olan uşaqların nə istədiklərini də tapa bilərik. Asan yolla eləncə, gülmək, vaxt keçirmək, sosial mediadakı qızlar. Azca da olsa güldürən valilər üçün birinizdən tutmuş sonuncu mövzuya qədər hər yolu var. Bəli, məhz bu yaşdakı uşaqlar və ya belə deyək, yeniyetmələr üçün sonuncu da vacibdir. Cazibədar xanımlar. Bir çox məşhur valilərin yanındakı xanımların izlənmə sayına təsir etməsi yeniyetmələri qazanmaqdan başqa bir şey deyil. Təbii ki, bu mənim subyektiv fikrimdir. Şərh bölməsində də siz öz fikirlərinizi yazıb bizimlə bölüşə bilərsiniz. İndi isə məsələnin lap acı gerçəyinə gələk. Yəqin ki, bu kommentdən hər birinizin xəbəri var. İlkin Həsənliyə bir izləyicinin yazdığı rəy. Bu haqda siz nə düşünürsünüz? Haqlıdır izləyici və yaxud haqsızdır? Kommentdə öz fikrinizi qeyd edə bilərsiniz. Və bu komment ölkədə səs-küy yaratdı. Bəli, mən belə deyərdim. Bəlkə də bu komment izləyicilərin səbir kasasının daşdığının göstəricisi olaraq qəbul edilə bilər. Mən şəxsən izləyicini tam başa düşürəm. Keyfiyyətli kontent axtaran Netflixdə, TED-də, BBC News-də gəzib faydalı bir şeylər axtaran gənc kimi bozbaşı görüb oralardan çıxıram. Deməli, bəlkə də bizlərə keyfiyyətli məhsul təqdim edilsə baxardıq. Niyə axı biz hazırda minlərlə azərbaycanlı olaraq pulumuzu verib Netflixdəki filmlərə baxaq, amma pulsuz bizim yerli istehsallara baxmayaq. Hörmətli rejissorlar, vaynerlər və digərləri, bəlkə izləyici bunu axtarır, elə onlar nə istəyir, mən də onu verirəm deyib, özünüzə haqq qazandırmaqdan qabaq biraz da özünüzə çəki düzən verəsiz. Türklər demiş, biraz da çəki düzən verin də. Axı, Azərbaycanda hansı yüksək səviyyəli iş oldu da tutmadı. Gəlin, çox uzağa gedməyək. Bu yaxınlarda aşağı büdcə ilə çəkilmiş pərdə filminin verdiyi sosial mesajları xatırlayaq və ya Talib Gülbəyovun zəhər tuluğunu. Ölkəmizdəki rejissorlara bildirək ki, bu filmə və ya qısa filmlərə ayrılan pulun 10 qatını sizə ayırırlar. İndiyə qədər cəmiyyətə hansı sosial mesajı verə bilmişsiniz? Bozbaş pis ses vermişsiniz də? Gəlin, məsələyə daha fərqli də yanaşaq. Bugün Çernobıl, Game of Thrones kimi xarici seriallar Azərbaycanda da populyarlıq qazanırsa, deməli, yerli kontentin trendə düşməməsinin iki səbəbi də ola bilər. 1. Yaxşı kontent hazırlayan yoxdur və ya
azdır. 2. Yaxşı hazırlanan kontentin tanıtımı, marketingi düzgün aparılmır. Bu mövzuda fikirlər çoxdur, ancaq istənilən halda hər bir diskusiyanın nəticəsi var. Gəlin birlikdə zəif kontentləri sıxışdırıb aradan çıxardaq. Hər gün bir addım daha da keyfiyyətə doğru addımlayaq. Məncə ilk öncə 12-15 yaşında uşaqlardan başlayaq. Onlara, yəni hərəmiz öz hesabımızdakı yeniyetmələrə, düzgün videolara, lazımlı kontentləri baxmağı öyrədək. Artıq uşaqlara tərbiyə vermək sadəcə tərbiyəsiz söz işlətmə demək yox, tərbiyəsiz mənəviyyatdan kənar kontentlərdən uzaq ol da deməklə ölçülməlidir. Ölkəmizdə hər yeniyetməyə 4-5 yetişkin düşür. Gəlin yetkinlər olaraq gələcəyimizin körlanmasının qarşısını alaq. Məncə hələ də gec deyil. Deməli dostlar, belə bir qərara gəldim ki, mən də bu videonun altında öz sevdiyim kontentlər haqqında, öz sevdiyim kanallar haqqında məlumat verim. Hansılar ki, bəzilərimiz keyfiyyətli kontent axtarırlar, keyfiyyətli xəbər saytları axtarırlar, nələr izləmək lazımdır. Mən də öz bildiklərindən, öz seçdiklərindən bu videonun altına yerləşdirəcəm. Siz də bu videonun altındakı kommentlərdən baxaraq həmin o kontentləri tapa bilərsiniz. Təşəkkürlər. Videonu izlədikdən sonra videonun altına like qoyub kanalımıza abunə olmağı da unutmayın. Sağ olun.